Bunların qiymətini bundan öncəki videoda demişəm. Yəni kimsə əgər maraqlansa bir-bir çəkməyim. Çünki video uzun çəkəcək. Manqalın qiymətlərini təxmini bilirsiniz. Kraskasız vəziyyətdə, bax orada da indi usta yığır. 1 metrəlik təkərsiz, bir dənə bu daxil. 130 manatdır. Kraska əlavə olsa 10 manat. 10 manatdır. Bunların qiymətini dediyim kimi digər videoda demişəm. Qalıb sacaltdıqları isə deməli bax bu vəziyyətdə beləsi. Cəmisi 8 manatdır. İndi kimsə deyəcək niyə onu 10 eləməmisən? Onu da deyəcəm. Bu isə 15 manatdır. Bunun da əziyyəti çoxdur. Plus biraz material artıq gedir. Çox niyə demirəm? Yəni bu qane eləyəcək qiymət demişəm. Çünki elə bəzən məsələn elə məhsul olur ki, tutaq ki da bu 13 manatdır. 8 də bu eləyəndə yine 21 olur. İndi manqalı bizdən alırlarsa əlbəttə ki burada 1 manat falan keçə bilir. Məhsuldan məhsula fərq var. Elə məhsul var ki 2 manat keçirik. Elə məhsul var 3 manat keçirik. Amma mən onun üzərinə o qədər pul qoymuram ki daha da çox keçim. Ona görə 8 manat bu olanda bir dənə 12 manatlıq məhsulda 20 manat eləyir. Məsələn deyirəm.